С праздником вас! С Днем Великой Победы! Ура! Vladimir Vladimirovich Putin, Rusiya Federasiyasının hazırki prezidenti və müasir Rusiyanın ən tanınmış siyasi liderlərindən biridir. Putin 7 oktyabr 1952-ci ildə SSRİ-nin Leningrad, yəni indiki Sankt-Peterburg şəhərində sadə bir işçi ailəsində dünyaya gəlib. Atası Vladimir Spiridonovich Putin 1911-ci ildə anadan olub və Leningrad hərbi fabriklərindən birində işləyib. O cümlədən atası 2-ci Dünya müharibəsində döyüşlərində iştirak edib və Leningrad müdafiəsində ağır yaralanmışdır. Anası Maria Ivanova Putina 1911-ci ildə anadan olub və o müharibə illərindən sonra fabrikdə işçi kimi çalışmışdır. O, Leningrad müharibəsi zamanı böyük çətinliklərə dözərək sağ qalan şəxslərdən biri olmuşdur. Putin ailənin 3-cü uşağı olmağına baxmayaraq, onun böyük qardaşları erkən yaşlarda həyatlarını itirdiyindən, o, ailənin yeganə sağ qalan övladı idi. Bu səbəbdən də valideynləri onu böyük qayğı və sevgi ilə böyüdüblər. Putin valideynlərinə böyük hörmətlə yaraşıb və onların təcrübələrini öz həyatı və xarakterinin formalaşmasında örnek alıb. O, Leningradın adi bir mənzilində kommunal ev şəraitində böyüyüb. Belə evlərdə bir neçə ailə bir yerdə yaşayır və mətbəx, vanna otağı kimi məkanlar birlikdə istifadə edilirdi. Onun məktəb illərində akademik göstəricilər orta səviyyədə olsa da, erkən yaşlarda lideri xüsusiyyətləri və maraqları ilə digərlərindən fərqlənmişdir. Tarixə və siyasətə marağı olan Putin məktəb illərində əksər vaxtlarında zamanını kitab oxumaq və özünü inkişaf etdirməklə keçirirdi. Judo və sambo kimi idman növlərinə marağı da uşaqlıq illərində başlayan Putin, Leningrad idman klublarından birində idmana başlayıb və sonralar bu sahədə də uğur qazanaraq qara kəmər sahib olub. O, 1970-ci ildə Leningrad Dövlət Universitetinin hüquq fakültəsinə qəbul olub və 1975-ci ildə bu fakültədən məzun olub. Təhsil zamanı o beynəlxalq hüquq sahəsində ixtisaslaşmışdır. Universitetin gözəl illərindən sonra Putin KGB-də agentlik üzrə yönəlmiş və fəaliyyətə başlamışdır. O, 1985-ci ildən 1989-cu ilə qədər Şərqi Almaniyanın Dresden şəhərində KGB-nin yerli ofisində fəaliyyət göstərmiş və burada NATO-nun və Qərb ölkələrinin fəaliyyəti ilə bağlı məlumatları toplamış, agentləri cəlb etmiş və əldə olunan məlumatları Moskvaya ötürmüşdür. 1989-cu ildə Berlin divarının yıxılması zamanı Putin Dresdəndə idi. 5 dekabrda yaranan qəzəbli Alman izdihamının Şərqi Alman Təhlükəsizlik Nazirliyinin hücumu zamanı yaxınlıqdakı KGB ofisi üçün də təhlükə yaranmışdı. Putin binanı müdafiə etmək üçün izdihamla üz-üzə gələrək onlara binanın Sovet ərazisi olduğunu və silahlı mühafizəçilər tərəfindən qorunduğunu xəbərdarlığını etdi. Silah və ölüm qorxusu Alman izdihamını sakitləşdirdi və KGB binası hücumundan xilas oldu. Bu hadisə Putinin çətin vəziyyətlərdə necə soyuqqanlı qərar verə bildiyinin göstəricisi idi. Sovet İttifaqının çöküşünün sürətləndiyi bu dövrdə Putin Almaniyadakı həssas sənədlərin Qərb və NATO-nun əlinə keçməməsi üçün yandırırdı. Bu, həmin dövrdə KGB-nin tətbiq etdiyi standart bir davranışdı. Məqsədi SSRİ-nin məxfi məlumatların təhlükəsizliyini təmin etmək və casuslıq fəaliyyətlərində istifadə edilmə ehtimallarını sıfır endirməkdir. Yəni bir növ Amerikalıların Rus araşdırmalarını öyrənməsinin qarşısını almaq idi. SSRİ-nin çökməsindən sonra yeni yaranan Rusiya ciddi iqtisadi, siyasi və sosial problemlərlə qarşılaşırdı. SSRİ dövründə mövcud olan sosial təminatlar da ləğv edildiyi üçün əhalinin böyük bir əksəriyyəti ağır həyat şəraitinə məruz qaldı. Ölkə iqtisadi çöküşə keçmiş, yoxsulluq genişlənmiş və milyonlarla insan işsiz qalmışdı. İnflyasiya və hiperinflyasiya kəskin artdığı üçün insanların yığdıqları pul dəyərsizləşdi, iş yerləri bağlandı və iqtisadi fəallıq azaldı. Bunu görən Qərb və Avropa Rusiyaya məqsədli yardımlar göndərərək özəlləşmə siyasətini dəstəklədilər. Ölkədəki yüksək rütbəli kommunist məmurlar və oliqarxlar dövlət əmlakını özəlləşdirmə yolu ilə böyük sərvət əldə etdilər ki, bu da cəmiyyətdə varlı və kasıb təbəqə arasında uçurum fərqinin yaranmasına və qeyri-bərabərliyin kəskin artmasına səbəb oldu. Dövrün Rusiya prezidenti Boris Yeltsinin gördüyü tədbirlər, Avropaya və NATOya yaxınlaşması, Qərblərin etdiyi təsirlər Rusiya hökumətini irəli aparmaq əvəzinə geri yıxırdı. İçki sevdalısı prezidentin atdığı addımlar Rusiya hökumət və xalqında narazılığa səbəb olarkən, 99-cu ilin sonunda siyasi qalmaqal və sağlamlıq probleminə görə o, səlahiyyətlərini özünə varis seçdiyi Vladimir Putinə verdi. Putin hakimiyyətə gəlsə də, bu sadəcə olaraq müvəqqəti bir dövr idi. Qarşıda olacaq prezident seçkilərinə qədər o, bir çox sahələrdə işlər gördü. İlkin olaraq həmin dövrdə gedən Çeçen-Rus savaşında Çeçenlərin Dağıstan və digər zonlara olan hücumları Putinin qarşısına duran əsas işlərdən biri idi. Putin Çeçenləri terrorçu adlandırdı və onları harada olursa olsun tapıb məhv edəcəklərini açıqca bildirdi. Putin Çeçenlərə qarşı sərt tədbirlərində Grozny şəhəri ağır bir şəkildə artilleriya və raketlər tərəfindən bombalandı. Bombardıman nəticəsində 20-25 min nəfər həyatını itirdi. Nəticədə Çeçenistan hakimiyyəti ləğv edilib Rusiyaya bağlı bir bölgə kimi qaldı. Putin bu tədbirlərin nəticəsində xalqın dəstəyini qazandı və mart ayında keçirilən seçkilərdə 53%lik bir səslə qalib gəldi. 2000-ci ildə Putin prezident seçkiləri öncəsi və seçkidən sonraki dövrdə dövlət hakimiyyətini gücləndirmək və ölkənin idarəetmə strukturunu yenidən qurmaq üçün bir sıra mühüm addımlar atdı. Onun əsas məqsədi federal mərkəzi gücləndirmək, oliqarxların təsirini məhdudlaşdırmaq və dövlət idarəetməsində daha sabit bir sistem qurmaq idi. Putin prezident olduqdan sonra ölkənin 89 federal subyektini daha effektiv idarə etmək məqsədi ilə 7 federal dairəyə böldü və bu dairələrə birbaşa ona tabe olan xüsusi nümayəndələr təyin etdi. Bu addım federal səviyyədə nəzarəti artırmağa,
və yerli hökumətlərin fəaliyyətlərini mərkəzi hakimiyyətin maraqlarına uyğunlaşdırmağa xidmət etdi. Putin oliqarxlarla açıq qarşıdurmaya girdi və onların ölkənin siyasi sisteminə müdaxilə etməsinə mane oldu. 2000-ci ilin yayında Kremlə çağıran oliqarxlarla keçirilən tarixi görüşdə o, dövlətin qanunlarına onlardan riayət etmələrini tələb etdi. Считаю, что вы сделали заложниками своих амбиций, непрофессионализма, а может быть просто и тривиальной жадности. Тысячи людей. Это абсолютно недопустимо. Oliqarxların bəziləri, məsələn Boris Berezovski və Vladimir Gusinski kimi şəxslər ölkəni tərk etməyə məcbur oldu. Digərləri isə Kremlin nəzarəti altında fəaliyyət göstərməyə razı oldu. Вы подписали этот договор? Да. Олег Владимирович подписал? Что я не вижу вашей подписи? Идите, пишите. Идите ко мне. Куда договор? Только вторичку мне, видите? Putin yerli qanunların federal qanunlara uyğunlaşdırılmasını təmin etdi və regionda liderlərin mərkəzi hakimiyyətə tabe olmasını gücləndirdi. Bununla yanaşı Rusiyanın təbii resursları üzərində dövlət nəzarətini artırmaq məqsədilə böyük enerji şirkətlərinin dövlətin təsiri altına aldı. Bu isə ölkənin iqtisadi sabitliyinə töhfə verdi. O, Rus xalqının əhval-ruhiyyəsini yüksək tutmaq üçün köhnə himni Sovet himninin musiqisi ilə dəyişdirdi və bununla da xalqın nostaljik hisslər keçirərək dəstəyin artmasına nail oldu. O cümlədən mafiya və oliqarxları sıxışdırdı, ziyalı və sahibkarları öz tərəfinə çəkərək dövlətin inkişafına investisiya qoymağına müvəffəq oldu. Bir sözlə Putinin qarşısında onlar təmizlənir, yanında onlar isə həyatına davam edirdi. Putin 2000-ci illərdə hakimiyyətini gücləndirmək üçün Rusiya mediasını ciddi şəkildə nəzarət altına aldı. Bu prosesdə dövlət tərəfindən dəstəklənən Gazprom Media kimi böyük holdinqlər vasitəsilə müstəqil telekanalları və mətbuatı ya satın alır, ya da təsirini məhdudlaşdırırdı. Bu dövrdə xüsusilə NTV və digər tənqidi kanallar Kremlinin təsiri altına düşmüşdü. 2005-ci ildə Russia Today, yəni sonradan RT adlanan televiziya kanalı təsis edildi. Bu kanalın yaradılması Kremlin qərb mediasına qarşı alternativ bir informasiya mənbəyi təmin etmək strategiyasının bir hissəsi idi. RT müxtəlif dillərdə rusca, ingiliscə, ərəbcə və fransızca və sair yayımlanaraq qərb auditoriyasına çatmaq hədəflədi. RT-nin məqsədi xüsusilə beynəlxalq müzakirələrdə Rusiyanın başlarını təbliğ etmək və qərbin Rusiya ilə bağlı mövqeyini şübhə altına almaq idi. 2012-ci ildən etibarən daha güclü nəzarət tədbirləri həyata keçirildi. O cümlədən Kremlin siyasətə zidd çıxış edən şouların bağlanması və jurnalistlərin işdən çıxarması, bu tədbirlər Rusiyanın ənənəvi dəyərlərini müdafiə edən bir media imici yaratdı və Qərbin dekadent, yəni zəifləyən olaraq təsvir edilməsinə səbəb oldu. Putin həmçinin şəxsi fəaliyyətlərini və hobbilərini diqqətlə seçilmiş şəkildə təqdim edərək xalq arasında populyarlığını artırdı. Balıq ovlamaq, judo ilə məşğul olmaq, üzmək, təbiətdə olmaq kimi fəaliyyətləri dövlət mediasında geniş şəkildə işıqlandırıldı. Bu görüntülər onun güclü, dinamik və xalqdan biri kimi təsvir olunmasına xidmət etdi. Bütün bunların edilməsi də o xalqa əmin əllərdə olduqlarını mesajını verirdi. Bu media işıqlandırması nəticəsində xalq öz prezidentini yaxın bir Rus vətəndaşı kimi görməyə başladı. Medianın təsiri yalnız Rusiyada deyil, bütün dünyada yayılaraq Putinin ən çox hörmət edilən prezidentlərin biri olmasına səbəb oldu. Günümüzə qədər gəlib çıxmış bir çox edit videolarının səbəbi də məhz budur. 2000-ci illərin əvvəllərində Putinin qərb liderləri ilə münasibəti nisbətən konstruktiv və praqmatik idi, yəni sadə dildə desək yaxşı idi. ABŞ prezidenti George Bush ilə ilk görüşlərində Putinə qarşı müsbət yanaşma hiss olunurdu. Bush hətta onun gözlərinə baxaraq ruhunu gördüyünü ifadə etmişdi. Bu, hər iki liderin terrorizmə qarşı bircə mübarizə səylərində əməkdaşlıq etməsi ilə əks olunurdu. Britaniya baş naziri Tony Blair də Putinə dəstək göstərərək onunla sıx əlaqələr qurdu. Blair Rusiyanı beynəlxalq siyasətə daha çox cəlb etmək və Putini qərbin müsbət tərəfdaşına çevirmək istəyirdi. Bu dövrdə Fransa prezidenti Jacques Chirac və Almaniya kansleri Gerhard Schröder də Putinlə sıx əlaqələr saxlayırdılar. Schröder hətta daha sonra Putinlə yaxın dostluq münasibətləri qurdu və onu kristal qədər şəffaf demokrat kimi təsvir etdi. Putin həmçinin Finlandiya və digər Skandinaviya ölkələrində ehtiyatlı və balanslaşdırılmış siyasət yürüdürdü. Bu əlaqələr əsasən iqtisadi əməkdaşlığa və qonşuluq siyasətinə əsaslanırdı. Lakin bu dövr NATO-nun şərqə doğru genişləməsi və Kosovadakı vəziyyət kimi məsələlərdə qarşı durmalarla yadda qaldı. Putin bu genişləməni Rusiyanın təhlükəsinə təhdid kimi qəbul edirdi və bu da münasibətləri tədricən gərginləşdirirdi. Rusiyanın beynəlxalq səhnədə güc mərkəzi kimi yenidən qurulması Putinin əsas məqsədlərindən biri idi. Putin Rusiyanın dünya təsirini genişləndirmək üçün müxtəlif siyasi partiyalar və rejimləri dəstəkləmişdir. Avropada və digər bölgələrdə Kremlin strategiyası mövcud siyasi sistemlərdə təsir qurmaq və Rusiyanın maraqlarına uyğun partiyalar və qrupları gücləndirməkdən ibarətdir. Avropada məsələn
Fransada Milli Cəbhə, Almaniyada sağcı populist partiyalar və İtaliyada Matteo Salvini kimi liderlərlə əlaqələr Kremlin təsir mexanizminin nümunələrindəndir. Bu təsir Rusiyanın qərb ölkələrinin daxili işlərinə qarışma cəhdlərinin bir hissəsidir və siyasi böhranları gücləndirməkdə qərb birliyini zəiflətməyə hədəfləyir. Orta Şərqdə isə Putin İran və Suriya ilə yaxın əməkdaşlıq edir. İran ilə hərbi və texnoloji əməkdaşlığı genişləndirərək ABŞ-ın regiondakı təsirinə qarşı çıxır. Suriyada isə Putin Əsəd rejimini dəstəkləyərək bölgədə sabitlik yaradan əsas oyunçu kimi çıxış etməyə çalışırdı. Bu strategiyalar Rusiyanın NATO və ABŞ-a qarşı güc nümayişini artırmağa yönəlmişdir. Dünya miqyasında isə Putin rejimi ölkələri Rusiyanın beynəlxalq mövqelərinə dəstək verməyə təşviq edən iqtisadi və hərbi əməkdaşlıqlara yönəldir. Rusiya həmçinin enerji ixracı və silah satışı vasitəsilə müxtəlif dövlətlərdə təsirini genişləndirir. 2022-ci ildə Putin qərb tərəfindən tətbiq olunan geniş miqyaslı iqtisadi sanksiyalara qarşı bir sıra tədbirlər və çıxışlara cavab verdi. Bu tədbirlər əsasən Rusiya iqtisadiyyatının sabitliyini qorumaq, qərb iqtisadi təsirlərinə qarşı müqavimət göstərmək və ictimai rəyin hökumətə dəstəyini artırmaq məqsəd daşıyırdı. Mərkəzi Bank rubl dəyərini qorumaq üçün faiz dərəcələrini kəskin şəkildə artırdı və kapital axınına ciddi məhdudiyyətlər tətbiq etdi. Bununla yanaşı Rusiyanın xarici valyuta ehtiyatlarının bir hissəsi doldurulsa da, Çinlə ticarət əlaqələrini genişləndirməsi və qızıl ehtiyatlarının gücləndirilməsi ilə milli valyutaya dayaq verildi. Bu tətbiq nəticəsində Avropaya görə dəyərsiz olan rubl yavaş-yavaş dəyər qazanırdı. Yəni sadə dildə desək rublun qiyməti qalxırdı. Putin enerji ixracından gələn gəlirləri qorumaq üçün dostu olmayan ölkələrin Rusiya qazı üçün rubl ilə ödəməsini tələb edən qərarlar qəbul etdi. Bu, Qərbin iqtisadi izolyasiya cəhdlərinə cavab olaraq iqtisadi əməkdaşlığı yenidən istiqamətləndirmək məqsədinə güdürdü. Yəni bu növbədən sonra Rusiya dolların istifadəsini xeyli miqdarda zəiflətməyə və öz neftini, qazını və sair rublə sataraq onu beynəlxalq səviyyədə istifadəsinə çalışırdı. Rusiya iqtisadiyyatı qərbdən idxal edilən məhsulları yerli istehsalla əvəz etməyə çalışdı. İstehsalçıları dəstəkləmək üçün hökumət subsidiyalar, vergi güzəştləri və texnologiya transferinə dair xüsusi proqramlar tətbiq etdi. Yəni bir növ bu yolda hökumət hər kəsi dəstəklədi. Nəticəsində tanıdığımız məşhur restoran və içki firmaları rus stilində yenidən qurularaq öz gəlirlərini bərpa etdi. Rusiya Çinin, Hindistanın və digər qərbdən kənar ölkələrin bazarlarına daha çox yönəldi. Eyni zamanda BRICS və Şanxay Əməkdaşlıq Təşkilatı kimi qurumlarda daha fəal iştirak edərək qərb təzyiqinə qarşı müqavimət göstərən iqtisadi və siyasi alyanslar qurmağa çalışdı. Putin çıxışlarında Rusiyanı qərbin hegemoniyasına qarşı duran güc kimi təsvir edərək milli birlik və hökumətə dəstək ruhunu gücləndirməyə çalışdı. O, bu çətinlikləri Rusiyanın müstəqilliyini və suverenliyi uğrunda mübarizə kimi təqdim etdi. Rusiyada bunlar olarkən Qərbin planı tərs təpdi. Avropa qaz təchizatını 40, xam neftin 30% Rusiyadan gəldiyi üçün Avropada enerji qiymətlərində kəskin artım müşahidə oldu. Rusiya və Ukrayna dünyanın ən böyük taxıl ixracatçıları olduğu üçün Rus-Ukrayna müharibəsi və sanksiya Avropada ikinci böyük problem olan qida məhsullarının bahalaşmasına gətirib çıxardı. İstehsalda da vəziyyət ürək açan deyildi. İstehsal müəssisələri xam qıtlığı çəkir və materialların təminatında problemlər vardı. Bütün bu bahalaşma öz növbəsində Avropada inflasiyaya gətirib çıxarmış, vətəndaşların alıcı qabiliyyəti azalmış və həyat səviyyəsi aşağı düşmüşdü. Коллегам, а мне один приятель из Германии его рассказал недавно. Семья. Папа спрашивает сын спрашивает у папы: папа, почему так холодно? Он говорит: потому что Россия напала на Украину. Ребенок спрашивает: а мы здесь при чем? А мы ввели санкции против русских. Зачем? Чтобы им было плохо. А мы что, rусские? Hər nə qədər Avropa öz qoyduğu sanksiyalardan əziyyət çəksə də, xam mal ehtiyaclarını ödəmək üçün Amerika, Qətər, Avstriya, Norveç və Azərbaycan kimi ölkələrdən idxalı genişləndirdi. Bu qərarlar qiymət fərqi olmasına baxmayaraq müəyyən qədər sanksiyaların təsirini azaltmış və Avropada vəziyyəti yaxşılaşdırmışdır. Putin Ukrayna müharibəsini davam etdirmək istəsə də, bəzi çıxışlarında açıq-aşkar problemin həlli üçün danışıqlara hazır olduğunu bildirib. Qərb isə Rusiyanın ələ keçirdiyi bütün torpaqların Ukraynaya aid olduğunu müdafiə edərək onu dəstəkləyir. Nəticədə heç bir tərəf razılığa gəlmir və ən böyük əzab Ukrayna və Rus xalqları çəkir. Son günlərdə Amerika və Britaniyanın istehsal olan raketlərin Rusiyaya məxsus silah anbarı vurması bu gərginliyi zirvəyə daşıdı. Putin bu hücumları Qərbin Rusiyaya qarşı müharibədə yeni mərhələyə keçidi kimi qiymətləndirərək ABŞ və Böyük Britaniyanı birbaşa iştirakçı kimi hədəf aldı. Bu hadisələr fonunda o, Qərb ölkələrini və xüsusilə Böyük Britaniyanın nüvə silahları ilə birbaşa hədəfləyən bəyanatlar verdi. O həmçinin xəbərdarlıq etdi ki, Qərbin Ukraynaya hərbi dəstəyi Rusiya üçün ciddi təhlükə hesab olunur və adekvat tədbirlər görüləcək. Vladimir Putinin həyatı, fəaliyyəti, siyasəti, liderlik tərzi beynəlxalq arenada həm dəstək, həm də tənqid mövzusu olub. Bu videoda Putinin keçmişindən günümüzə qədər etdiklərini işıqlandırmağa çalışdım. Daha çox bu tərzdə araşdırma videolarının gəlməsi üçün videonu bəyənməyi, paylaşmağı və kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarda görüşmək üzrə.